Prezident İlham Əliyev Zəngilan rayonunda Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Şərqi Zəngəzur iqtisadi rayonuna daxil olan Zəngilan rayonunun ərazisində 61 kilometr uzunluğunda mövcud Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri işlərinin həyata keçirilməsi üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə 31 milyon 400 min manat ayrılıb.